Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Elza Seyidcahandan xəbər var. Elzanın nəvəsi Səmər Ruhun 6 yaşı tamam olub. Bu barədə müğənni sosial media hesabında paylaşım edib. Həmin görüntülər izləyicilərin marağına səbəb olub. Paylaşma qısa zaman ərzində çox sayda bəyəni və şərh gəlib. Ad günündən olan fotoları təqdim edirik. Buyurun izləyin.